Salam dəyərli müştərilərimiz, hər vaxtınız xeyirli olsun inşallah. Bugün Binə Savxoz ülvi yoluna çatmamış belə bir gözəl şəxsi evimiz çıxıb satışa dəyərli müştərilərimiz obyektlə bir yerdə satılır. Evimizin qazı, işığı, dövlət suyu var dəyərli müştərilərimiz. İndən bir deyirəm sizə. Gördüyünüz kimi evimizin gözəl bir mansardına kimi yığılıb. Aşağıda gördüyünüz kimi dəyərli müştərilərimiz gözəl bir dərzi sexi var. Gör, tanış elin dəyərli müştərilərimiz. Genişdir. Kim istəsə buranı da hazırdır. Dərzi sexi hamısı bax görsən, bütün aparatlar da buradadır. Ev də maşallah böyük evdir. 4 sotun içində dəyərli müştərilərimiz. Obyektlə tanış eləyin inşallah. Evin də dörd tərəfinə rahat fırlama yeri var dəyərli müştərilərimiz gördüyünüz kimi. Rahat fırlama yeri var. Daxillə evimizin içinə sizi tanış eləyək. Ay maşallah. Şallıq evi deyə. Daxillə evimizin içinə sizi yəni tanış eləyək. Girən kimi gördüyünüz kimi dəyərli müştərilərimiz belə bir studiya mətbəx bizi qarşılayır. Bu evimizin mətbəxdir dəyərli müştərilərimiz. Mətbəx mebeli yerində qalır. Bu evimizin bir yataq otağı. Bu evimizin ikinci yataq otağı. Yataq da genişdir dəyərli müştərilərimiz gördüyünüz kimi. Bu evimizin üçüncü yataq otağı. Bu evimizin hamam tuvaleti görür tam hazır dəyərli müştərilərimiz. Daxillər qonaq otağına, qonaq otağında tanış edeyim. Buradan da gəlsən ikinci mərtəbəyə çıxsan dəyərli müştərilərimiz gördüyünüz kimi rahat. Burada evimizin belə geniş bir qonaq otağı dəyərli müştərilərimiz gördüyünüz kimi. Dəyərli müştərilərimiz, ev şəxsi evdir. 4 sotun içindədir. Evimizdə yenə deyirəm, qazı, işığı, dövlət suyuna kim var.